Bugün el arasında mədə yırtığı olaraq bilinən hiatal yırtıqlardan danışacağıq. Hiatal yırtıq dediyimizdə, yəni mədə yırtığı dediyimizdə mədənin bir hissəsinin diafraqma əzələsinin üzərinə, yəni döş qəfəsinə doğru keçməsinə deyilir. Mədə yırtığı zamanı xəstələr reflüksdən, yəni qıcqırma simptomundan əziyyət çəkirlər. Burada önəmli nüanslardan biri bu qıcqırmanın gələcəkdə yaratdığı fəsadlardır. Reflüks dediyimiz, yəni qıcqırma dediyimiz simptom mədənin turş möhtəviyyatının qida borusuna doğru qaçması nəticəsində yaranır. Bu turş möhtəviyyatın qida borusu selqli qişasını xronik olaraq yandırmasından dolayı, yəni xronik zədələnməsindən dolayı burada Barrett özofagusi dediyimiz dəyişikliklər yaranır və bu dəyişikliklər xərçəng önü proseslərdir. Və bu qıcqırma problemi uzun müddət davam elədikdə xəstələrdə qida borusu xərçəngi yaranma riski olur. Yəni bu risklərdən dolayı bu xəstələrin erkən dövrdə müayinə olunması və diaqnoz qoyularaq müalicə olunması lazımdır.